Bu gün artıq Azərbaycan dünyada islahatların sənginmədiyi bir ölkə kimi tanınmaqdadır. Belə ki, Azərbaycan çox güclü islahatlar dövrünü yaşayır. Bu da davamlı inkişafı təmin etmək məqsədi ilə atılan çox ciddi addımlardır. Azərbaycan Respublikasının Prezidenti möhtərəm cənab İlham Əliyevin rəhbərliyi ilə bugün ölkəmizdə ardıcıl, sistemli, hər tərəfli islahatlar həyata keçirilir. Ölkə başçısı bu islahatların davamlı, sistemli olduğunu deyir və bunu da öz fəaliyyətində əyani şəkildə tətbiq edir. Artıq biz elə bir mərhələyə qədəm qoymuşuq ki, hər bir dövlət qurumu, hər bir vətəndaş ölkə başçısının həyata keçirdiyi islahatları dəstəkləməli, öz fəaliyyətlərində bu islahatları tətbiq etməlidir. Çünki bütün bu aparılan islahatlar dövlətimizin, xalqımızın maraqlarına xidmət edir. Möhtərəm cənab İlham Əliyevin prezidentliyi dövründə dövlətçiliyimizin əsasları daha da gücləndirilmiş, ölkəmizin qüdrəti daha da artmış, iqtisadiyyatımız dəfələrlə yüksəlmiş, Azərbaycanın beynəlxalq müstəvidə mövqeyi daha da güclənmişdir. Ötən ildə də aparılan uğurlu islahatlar davam etdirilmişdir. Əvvəlki illərdə olduğu kimi 2019-cu ildə də Azərbaycan ictimai sabit şəraitində öz dinamik inkişafını davam etdirmişdir. Ölkədə etnik, dini, ictimai, siyasi zəmində sabitlik hökm sürmüşdür. Cəmiyyəti narahat edən ciddi problemlər müşahidə olunmamışdır. Bütün bu sadaladığım faktlar ölkə daxili vəziyyəti, ölkə rəhbərinin fəaliyyətinin yüksək qiymətləndirilməsini təmin edən amillərdir. Bizim bugünkü gün yalnız bir problemimiz var. O da ölkəmizin ərazi bütövlüyünün təmin olunmasıdır. Ermənistanın Azərbaycana təcavüzü nəticəsində işğal olunmuş torpaqların azad edilməsi, viran qoyulmuş kənd, rayon, şəhərlərimizin bərpa olunması, sayı 1 milyona çatan müvəqqəti məcburi köçkün həyatı yaşayan soydaşlarımızın öz doğma yurdu yuvalarına qaytarılması Azərbaycan dövlətinin qarşısında ən məsul vəzifə, ən vacib məqsəd kimi durur. Ölkə başçısı möhtərəm cənab İlham Əliyevin rəhbərliyi ilə bu münaqişənin həlli istiqamətində çox ciddi addımlar atılmışdır. Diplomatik cəbhədə uğurlar əldə olunmuşdur. Təbii ki, Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin beynəlxalq hüquq normaları çərçivəsində ədalətli həlli istiqamətində apardığı uğurlu diplomatik addımlar atsa da Ermənistanın qeyri-konstruktiv mövqeyi bu problemin həllinə maneçilik törədir. Bu gündə işğalçı dövlət öz mövqeyindən əl çəkmir. İşğalçı dövlətin rəhbərliyi çox gözəl anlayır ki, beynəlxalq hüquq normaları çərçivəsində tez bu problem öz həllini tapacaqdır və Azərbaycan ərazi bütövlüyü təmin olunacaqdır. Çünki Azərbaycan dövlətinin rəhbəri möhtərəm cənab İlham Əliyev prinsipial mövqe nümayiş etdirir, qətiyyətli siyasət həyata keçirir. Bütün bunlar hər bir kəsdə torpaqlarımızın erməni işğalından azad olunacağına əminlik yaradır. Xalqımız ölkə prezidentini onun həyata keçirdiyi siyasəti dəstəkləyir. Xalq hakimiyyət birliyinin olduğu yerdə də
qələbə labüddür. Əsası ümumi lider Heydər Əliyev tərəfindən qoyulmuş. Bugün ölkə başçısı möhtərəm prezidentimiz cənab İlham Əliyev tərəfindən uğurla həyata keçirilən siyasi kurs xalqımız tərəfindən tam dəstəklənir. Əminliklə deyə bilərik ki, postsovet ölkələrində Azərbaycanda olduğu qədər xalq dövlət birliyini müşahidə etmək mümkün deyildir. Ölkə başçısı xalqı qarşısında verdiyi bütün vədləri bütövlükdə yerinə yetiribdir və xalqımızın ona göstərdiyi etimadı tam doğrulduqdur. 16 il ərzində möhtərəm cənab prezidentin fəaliyyəti Azərbaycanda onun alternativinin olmadığını bir daha sübut edir. Mən hər bir Azərbaycan vətəndaşının prezidenti olacağım bəyanatı öz təsdiqini tapmışdır. Biz bugün fəxr edirik ki, ölkəmizin başında güclü lider, möhtərəm prezidentimiz cənab İlham Əliyev durur. Mən fürsətdən istifadə edərək möhtərəm cənab prezidenti qarşıdan gələn doğum günü münasibətilə səmimi qəlbdən təbrik edirəm. Ağır və yorulmaz fəaliyyətində davamlı uğurlar arzulayıram. Tanrı möhtərəm prezidentimizi qorusun.